İyunda dövlət sərhədini pozduqlarına görə 38 nəfər saxlanılıb. Onlardan 18-i Azərbaycan, 5-i İran, 2-si Hindistan, 1-i Özbəkistan, 6-sı Mərakeş, 2-si Pakistan, 1-i Qazaxıstan, 3-ü isə Əfqanistan vətəndaşları olublar. Dövlət sərhəd xidmətinin məlumatına görə ay ərzində saxtalaşdırılmış pasportla, Şengen vizaları və tarix mühürləri ilə dövlət sərhədini keçməyə cəhd göstərmiş 18 nəfər saxlanılıb. Sərhəd rejim qaydalarının pozduqlarına görə 646 nəfər saxlanılaraq barələrində qanuna müvafiq tədbirlər görülüb. Bundan başqa Azərbaycanda axtarışda olan 216 nəfər aşkarlanaraq aidiyyəti orqanlara təhvil verilib. Ölkədən çıxışı qadağan olan 478 nəfərin ölkəni tərk etməsinin, girişi qadağan olan 19 nəfərin Azərbaycana daxil olmasının qarşısı alınıb.